Salyan rayonunun Seyid Sadıqlı kənd sakini 1992-ci il təvəllüdlü Bəndəliyeva Ayşən Neymət qızının Kür çayının kənd ərazisindən keçən hissəsində boğulmadığı məlum olub. O, səhər saatlarına yaxınlarına zəng edərək Bakıya getdiyini bildirib, məni axtarmayın, Bakıdayam qadın deyib. Bu səbəbdən onun Kür çayında axtarışları dayandırılıb. Qeyd edək ki, qadının Kür çayında boğulduğu ehtimal olunurdu. Buna səbəb Ayşən Bəndəliyevanın mən özümü Kürə atacam yazısının olması idi. Qadının bundan narahat olan yaxınları dünən Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat veriblər. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb edilib. Qeyd edək ki, Ayşən Bəndəliyeva ailəlidir. 3 qızı, 1 oğlu var.